AFFA'nın 30 illik yubileyi münasibətiylə Bakı Olimpiya Stadionunda futbol festivalı təşkil olunub. Tədbirdə AFFA, klublar, veteranlar, hakimlər, sponsorlar, azarkeşlər, media və könüllülərdən ibarət 8 komandanın iştirakı ilə turnir keçirilib. Sponsorlar komandasını kibir hesabı ilə məğlub edən media kollektivi turniri 3-cü pillədə başa vurub. Finalda isə AFFA və veteranlar komandası üzə gəlib. 50-ci qarşılaşma 4-3 hesabı ilə veteranların xeyrinə bitib. Həqiqətən də çox yaxşı hazırlanmış bir turnir idi və bugünkü oyunda da veteranlar bugün qələbə qazandı. Ona görə çox sevinirik. Bilirsiniz ki, indi keçmiş zamanlarda futbol oynamışıq. Biraz ağır idi, amma istilərə baxmamış. Çox gözəl, həddindən artıq əla bir turnir düzəldi və federasiyanı təbrik edirəm. Futbol ictimaiyyətində təbrik edirəm bu münasibətlə. 30 illik yubiley münasibəti ilə reallaşan turnirin qalibi olan veteranlar komandasının kapitanı Yunis Hüseynova Kuboku AFFA'nın prezidenti Rövnəq Abdullayev təqdim edib.